Hər kəsə salamlar dəyərli izləyicilər. Bugün daha bir maraqlı məntiq testini sizinlə birlikdə həll etməyə çalışacağıq və testimizin şərtində bildirilir ki, qanuna uyğunluğu müəyyən edin və sual işarəsinin əvəzinə uyğun olan variantı seçin. Qeyd edim ki, bu test ədəd və şəkil əlaqələri bölməsinə aid məntiq testidir və görürük ki, bizə müxtəlif fiqurlar və ədədlər verilmişdir. Misal üçün, ilk sətirdə 3 bucağın daxilində 5 ədədi qeyd olunub və nəticədə 45 tapılıb. İkinci sətirdə 4 bucağın daxilində 7 ədədi qeyd olunub və cavab olaraq 112 tapılmışdır. Digər sətirlər də eyni formada davam edir. Gəlin, ilk öncə vaxtı çox uzatmadan qanuna uyğunluğu müəyyən etməyə çalışaq. Birinci sətirə baxırıq, dəyərli dostlar. İlk sətirdə 5 və 45 ədədləri verilib və biz görə bilərik ki, 45 ədədi 5-ə bölünür. 45-i 5-ə böləndə cavab eləyir 9. Və 9 ilə, baxın, bu fiqurun, yəni 3 bucağın bir əlaqəsi var. Əlaqə isə ondan ibarətdir ki, 3-ü 3-ə vuranda fiqurların bucaqlarının sayı 3-dür. Yəni, 3-ü 3-ə vuranda 9 edir. Yəni, 3-ün kvadratı bərabərdir 9-a. Və 45-i də bu formada tapıblar ki, 3 bucağın daxilində yerləşən 5 ədədini 3 bucağın bucaqlarının sayının kvadratına vurublar. Yəni, 5-i vurublar. 5 vurulsun. 3 bucaq olduğuna görə 3-ün kvadratı... Yəni, 5 vur 9 bərabərdir 45. Yəni, qanun uyğunluğumuz bundan ibarətdir, dəyərli dostlar. Və gəlin görək, bu qanun uyğunluq digər sətirlərdə də uyğun gəlirmi? İkinci fiqurun daxilindəki ədəd 7-dir və biz 7-ni bura yazırıq. Bu dəfə 7-ni vurmalıyıq. Fiqur 4 bucaqlı olduğuna görə 4-ün kvadratına vurmalıyıq. Və 4-ün kvadratı 16 edir. 7-ni 16-ya vurduqda isə görürük ki, bəli, həqiqətən də cavab 112-yə bərabərdir. Və eyni qaydada 3 ədədini vururuq. Fiqur 6 bucaqlı olduğuna görə 3-ü 6-nın kvadratına vururuq. 3-ü 36-ya vuranda cavab 108-ə bərabər olur. Və sual işarəsinin yerinə duran cavabı tapmaq üçün isə eyni qaydada 8-i vururuq 3-ün kvadratına. 3 bucaq olduğuna görə 3-ün kvadratına vururuq və 8-i 9-a vuranda doğru cavab edir 72. Yəni A variantı. Dəyərli dostlar, izlədiyiniz üçün hər birinizə təşəkkür edirik. Növbəti videolarda görüşmək ümidi ilə. Sağ olun.